Sabahınız xeyir olsun. Qış mövsümündə buzlu hava şəraitində xoş gördük hər birinizi və bu səbəbindən bir sıra yollarda tıxaclar da var hazırda. Ona görə də ehtiyatı əldən vermirsiniz. Sıxlıq yaranıb müəyyən ərazilərdə. İmmunitetimizi də güclü saxlamalıyıq. Çünki bir çox xəstəliklərdən azad olmaq üçün immunitet güclü olmalıdır. Qabaqlayıcı tədbirlər görməliyik. İmmunoloq Röya Ləbabayeva bizdən bərabərdir. Sabahınız xeyir olsun. Xoş gördük. Necəsiniz? Sabahınız xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Teşekkürler, sağ olun. Biz sizə soruşmaq istəyirik. Hazırdakı şikayətlər nədir? Əsasən sizə necə müraciət edirlər? Yəni bir immunoloq olaraq bu dövrün xəstəliklərindən. Yəni hazırda qış fəslindən söhbət edirik. Mən uşaq allergoloq, immunoloquyam. Uşaqlara daha çox baxırıq xəstə sayımız olaraq. Genellikle ilə uşaqlar indiki dönemde daha çox xəstəliklər üst tənəffüs yolu infeksiyaları olur ki, bu daha çox viral infeksiyalar, virus infeksiyaları olur. Hal-hazırda görülən ən çox virus infeksiyaları uşaqlarda RSV dediyimiz respirator sinsitiya virusu, influenzadır və COVID-19 virusları daha çox görürük. Bəli, hamısı var. Yəni bu respirator panellər var özellikle aldığımız uşaqlarda. Orada çıxan viruslar bəzən ikisi birlikdə görülə bilər uşaqlarda. Bəli, görülə bilər. Genellikle bu xəstəliklər testlərə göndərilir. Bəli, burun nahiyəsindən aldığımız sürüntü materialları olur. Onu göndərdiyimiz panellər var və o panellərdə çıxan ən çox görülən viruslardır. Bir də rinovirus. Rinovirus daha zəif simptomlarla gedir ki, bu soyuq dəymək kimi simptomlara səbəb ola bilər, amma digərləri daha ciddi gedir ki, yüksək temperaturlar, düşməyən ateş və düşməyən temperatur və boğaz ağrısı, öskürək, nəfəs darlığı, bəzən bəlğəm çıxarma kimi simptomlarla gələ bilir. Bir qrup xəstədə də streptokok A virusu, A bakteriyası. Bakteriyası var ki, bu bakteriya infeksiyonları səbəb olur xəstələrdə. Hal-hazırda ən çox gördüyümüz daha çox üst tənəffüs yolu infeksiyonlardır uşaqlarda və keçməyən öskürək. Yəni bu infeksiyon xəstədən sonra uzamış dönəmə keçir. Hardasa 4 həftəyə qədər, yəni 1 aylıq sürəcdə öskürməyə səbəb olur. Məncə öskürək çox gec müalicə olunur. Bəli. Müalicəyə daha doğrusu gec tabi olur. Və keçmir. Keçmir uşaqlarda. Bəzən də məsləhət görürlər ki, deyir öskürək o təbii yolla özü-özünə azad olsun. Ona əleyhinə istifadə olunan dərmanlar bir çox problemlərə gətirib çıxarır sonra. Mütləq uşaq öskürsə İlk növbədə həkim kontrolündə olması lazımdır. Yəni həkim ilk növbədə bronxlarını müayinə eləməsi lazımdır. Ağciyərlər müayinəsi ki, burada bronxlarda hər hansı bir spazm varmı, bronx içərisində bəlğəm olması ya da pneumoniya dediyimiz xəstəliyi inkar eləmək lazım birinci növbədə. Sonrakı sürəcdə öz-özünə keçməsi və digər müalicə metodlarının, yəni təbii müalicə metodlarına yönəldilə bilər və uşağın təbii ki, özünün birincili xəstəliyini diqqət eləmək lazımdır. Tez-tez xəstələnirmi uşağım ya da xroniki bir xəstəliyi varmı, altda yatan, immun çatışmazlığı varmı deyək ki, kimi şeylər diqqət etmək lazımdır ki, öz-özünə keçməni görmək üçün. Yəni məsələnin kökündə immunitet dayanır. Bəli, immun sistemini yüksəltmək lazımdır uşaqlar. Yəni bunun üçün nə edirik? İmmun sistem, yəni bizə doğuşdan ümumiyyətlə olduğumuzda necə immunitetimiz yaranırsa elə davam eləyirik. Yəni uşaqlarda genellikle 4 yaşında qədər inkişaf edir immun sistem. Həm sinir sistemi, həm immunitet uşaqlarda 4 yaşına qədər inkişaf edir. 4 yaşından sonrakı sürəcdə artıq biz əlavə qidalarla, sağlam yaşamaqdır, yuxu rejimi ilə və bəzi vitaminlərlə güclə çalışırıq. Bu sürecə qədər hər hansı özel bir derman, özel bir vasitə yoxdur bunu yüksəltmək üçün. Sadəcə düzgün bəslənmə, sağlıqlı bəslənmə, normal yuxu rejimi olması lazımdır uşağın və eyni zamanda bəzi vitaminlər var ki, işte bədənimizdə bəziləri depolanır, bəziləri depolanmır. Bunu biz mütləq bir şəkildə almalıyıq. Almamız gerekir. Məsəl üçün D vitamini. A, D, E, K vitaminlər isə yağda əriyən vitaminlərdir. Onlar vücudda olur, bir miqdar olur. Amma biz bunları bir müddətdən sonra qış dönəmində almamız lazımdır ki, çünki D vitamininin immun sistemi yüksəldən özəlliyi var. Bədənimizə girən bədənimizdəki bəzi hüceyrələr var. Viruslarla savaşan hüceyrələr dediyimiz T hüceyrələr. O T hüceyrələr çalışmadığı zaman mən bədəmdəki olan virus infeksiyasına qarşısını ala bilmirəm və artıb çoxalmaya devam edir. Amma D vitamini aldığımda bu T hüceyrələri aktivləşdirərək virus infeksiyasından qoruyur məni. Özümüzə dəstək olmalıyıq. Bəzən də deyirdilər ki, bir qar yağsaydı, bir şaxta olsaydı bu xəstəliklər, infeksiyon xəstəliklərdən azad olardıq. Amma bunun əksini görürük. Ona görə də bu fikrin də nə dərəcədə düzgün olduğununla bağlı istərdik ki, təsiratınızı bölüşəsiniz ki, bu doğrudur yoxsa yox? Soyuq havada həqiqətdirmi yoxsa? Bəzən bir həkim bir açıqlamasında bir dəfə dedi ki, siz görmüsünüz yayda xəstələnən çox olsun. Ona görə də qış mövsümü ilə bağlamayın ki, sağlamlıq olacaq.
Əslində qış aylarında tez-tez xəstələnməmizin səbəbi, məsələn, deyək ki, soyuq bir su içdim ya da soyuq bir nəsə bir qida yedim, ondan sonraki dönemdə boğazım ağırdı, şişdi və s. Yəni soyuq şey mənim o lokal təsir elədiyi alan yerdəki olan immuniteti düşürür. Məsələn, boğazıma təsir göstərir və boğazım ağrımaya başlayır bir müddətdən sonra. Yay aylarında bunu görmür, çünki temperatur daha istidir və o olmur. Amma çölə çıxdığımız soyuq havada, soyuq bir şeyin təsirindən oradakı lokal immunitet düşən kimi və çöldəki bir insanın hapşır, asqırması ya da öskürməsi o mikrobun ona bulaşmasına səbəb olur. Yenə də bizi əslində xəstələndirən immun sistemimizin biraz azalmasıyla birlikdə başqa bir insandan bulaşan virus infeksiyalarıdır. Yəni əsas bizim məqsədimiz indiki dönəmdə bu uşaqlardır, böyüklərdir. Tez-tez xəstələnməni qarşılamaq üçün mütləq şəkildə, yəni toplu yerlərə girəndə maska istifadə etməyi mən önərirəm. Hələ də. Yəni bu təkcə korona vaxtına aid deyil də, əslində özünü qorumaq istəyirsənsə, özünü qorumaq istəyirsənsə, kütləvi yerlərdə mütləq maska istifadə, əl gigiyenasına, dezinfektanlar var əl üçün istifadə olunan. Onlar çox diqqət etmək lazımdır ki, ən azından səthlərdən, ətraf mühitdən, başqa xəstə birisindən bulaşmasın mikroblar insana, viruslar. Rəyalə xanım, bir tamaşaçımız yazır ki, uşaqlara şərf taxmaqla bağlı. Bəzən həkimlər olur, məsləhət görürlər ki, şərf taxmayın. Çünki hava nəmlənir, onda daha tez xəstələnir. Bu məsələyə sizin münasibətiniz maraqlıdır. Yəni belə bir şey düzü eşitməmişəm, yəni şarf taxmamaq və s. Yəni o isti tutmaq məqsədi ilə gənəklə hər şeyin aşırısı zərərlidir. Yəni taxmaq, amma boğazını bağlamaq, ağzını bağlamaq. Ağzına gərək yoxdur. Ağzına, məsəl üçün, metroya girirsə, avtobusa girirsə ya da hər hansı bir yerə girirsə, qoruyucu istifadə edə bilər. Amma belə özəlliklə çox sarıb sarmalamamaq lazımdır, yəni belə şeylə, şarflarla və şeylə. A qripi adlanan virus növü. Ümumiyyətlə, biz hazırda görürük ki, çoxu öskürü, burun axma müşahidə olunur. Birinci, onu ayırd edək ki, hansı soyuq dəymədə, hansı infeksiyon xəstəliyi aiddir? Genellikle soyuq dəymədə uşaqlarda görülən simptomlar ya da böyüklərdə fərq eləmir. Burun axıntısı olur, zəif halsızlıq olur şikayətlər və 2-3 günə keçib gedir bunlar. Bəlkə də boğazda biraz qıcıqlanma. Amma infeksiyon bir qrip bulaşmışsa, influenza A və B tipləri var, iki növü var influenzanın indiki gördüyümüz halda. Burada mütləq şəkildə əzələ ağrıları, yorğunluq, halsızlıq, amma yüksək temperatur olur. Bəzən öskürək və nəfəs darlığı kimi simptomlara səbəb olur. Yəni soyuq dəymənin daha zəif simptomları 2-3 günə keçir, amma qrip elə 2-3 günə keçən bir virus deyil. Hardasa bir həftə 10 günə qədər uzaya bilir və mütləq şəkildə xəstələrdə yüksək temperatur, əzələ ağrıları və baş ağrıları və eyni zamanda da öskürək əlavə olunur. Bizə COVID-19 daha tez müddətdə gedir, hızlı bir şəkildə. Antibiotik qəbul edirlər belə olduğu halda ki, dərhal kökündən kəsir, amma onun deyil, elə fəsadları var ki, onu bilsəz həyatı boyu deyir antibiotik qəbul eləməsiniz. Antibiotik biz önərmirik heç bir zaman. Heç bir zaman dediyim necə? 3 gündən sonra, 3 gün ümumiyyətlə uşağı izləmək lazımdır. Temperatur olsa da, hər hansı bir şikayət olsa da 3 gün boyunca izləyirik, 72 saat vermirik. Çünki virusa heç bir antibiotik təsiri yoxdur. Bakteriya, amma başqa dərmanlardan istifadə eləmək olar da. Bəli, dəstək müalicə olar. Dəstək müalicə burun təmizliyidir, özəl siroplar, temperatur düşürücü, əzələ ağrılarına, uşağı rahatlatacaq ya da böyüklər rahatlatacaq dərmanlar istifadə oluna bilər. Amma antibiotikin 3 gündən sonra əgər mənim burnumdan gələn axıntı ya da çıxarılan bəlğəm rəngi tündləşir, içərisi yaşıl olur ya da rəngində bir bulanıqlaşma görəmsə, o zaman antibiotik müalicəsi lazımdır zaten. Artıq lazımdır. Bəli, ondan sonra gərəklidir. Bir də boğazını özəlliklə müayinə edərkən ağız boşluğuna baxdığımızda qızarıqlıq olur virus infeksiyasına. Bakteriyal infeksiyonda mütləq badamcıqların üzərində beyaz bir ərk görürük biz. İlk günlərdə məsələn streptokok dedim, az öncə dedim A qrup streptokoklar var. Şu an çox görürük uşaqlar arasında ki onun bir müddətdən sonra fəsadlar var ürəkdə, bizim oynaqlarımızda həmin qızarıqlığın fəsadları. Bəli, qızarıqlıqdan sonra beyaz alanlar əmələ gəlir. Beyaz bir plak dediyimiz örtülər əmələ gəlir. Yəni xanım, məsələn əvvəllər biz uşaq olanda nənələr silərdi də boğazını tutaq ki, hə? Tənziflə, müəyyən bir məhlulla batıraraq silərdi. İndi məsələn həkimlərə onu desən qəbul eləmirlər. Deyirlər ki, yox olmaz. Spreylərdən, spreylərdən istifadə edin. Amma bu kömək eləyirdi də bizə. Fakt odur ki, kömək eləyirdi və qızdırma düşürdü. Nə bilim, alça turşusundan, xəngəllərdən tutmuş, zoğal mürəbbəsi. Hər qara zirə yağı aktualdır indi məsələn qəbul edirlər. Buna münasibətiniz maraqlıdır. Yəni silməyi mən də önərmirəm düzü. Çünki balaca uşaqdan qusmaya səbəb olur ağzına birinin əlini salıb silməsi uşağı.
uşağın həm travmaya səbəb olur, orada bir zədələnmə yaradır. Əslində o absed, iltihabdır, o iltihabı təmizləyir. Yəni mexaniki yolla təmizləmə eləyir ki, temperatur düşsün. Ona bağlı da düşür. Amma indi antibiotiklər var sonuçta. Antibiotik içsə uşaq 3 gündən sonra temperatur düşəcək. O absed gedəcək orada. Bəs bayaq deyirsiniz ki, antibiotik qəbul eləməyək. Beyaz alanlar varsa, yəni mən bu əgər mən boğazıma baxanda, yəni qızarıqlıq silmənin bir mənası yoxdur. Yəni, vəziyyət şiddətlənirsə, amma beyaz bir örtü varsa boğazda, ilk gündən görsəm belə mən o antibiotik başlamaq durumdayım. Yox, sadəcə qızarıqlıq görürəmsə, antibiotika ehtiyac yoxdur. Yəni virus infeksiyasına bakteriyə də ayıran zaten özəllikdir. Bəs qızarıqlıq olanda sprey dərmanlar məsələn normalde, lazımdır. Normalda spreylər istifadə etmək lazımdır. Mən düzü desəm, daha təbii yolla əgər soruşsam, yəni bilmirəm o nə dərəcədə doğrudur yoxsa. Elə bilərsiniz. Duzlu su, sadə su, periksislə qarqara, onlar yaxşıdır. Oradakı ödəmi çəkir, iltihabı azaldır. Yəni antibakterial özəlliyi var onların. Bizim ənənəvi belə bir üsullarımız var. Deyir, xəmir xörəyini bol edin ki, immunitetiniz yüksəlsin. Bəs siz nə məsləhət görürsünüz? Hansı qidalardan qəbul edək ki, immunitet yüksəlsin? Elə tövsiyələr verin ki, bu qış fəslində... Belə deyim sizə, yəni qidalarla əlaqəli bol maye içməsini önərir uşaq. Çünki gələkli insanlar iştahsız olurlar. Yemək, yəni infeksiyon dönəmlərində... Hiç məcbur eləmək də bilirəm ki, düzgün deyil. Bol miqdarda portağaldır, işte, limondur, bu kimi şeylər, yəni sitrus meyvələri önərir xəstələrə ki, bunları tüketsinlər. C vitamini mütləq almalar lazım. C vitamin özü də, məsələn, deyək ki, boğazda bir iltihab varsa, bədəndə bir iltihab varsa, o leykosit dediyimiz hüceyrələr var da, bədəndə mikrob savaşı. O dəqiqə, məsələn, biz o immunitet düşdüyünü hiss eləyəndə xəstələnməyə meyilli, o dəqiqə gedib C vitamini iynəsə vurdurur və yaxud da qəbul eləyir. Bəli, iynə vurdurmaya gərək yoxdur, amma alınsa çox yaxşıdır. Əslində bizim önərdiyimiz həm uşaq, həm böyüklər C vitamini alınması çox yaxşıdır. Yəni immun sistemi yüksəldir. Çünki C vitamini də depolanmır bədəndə. Mən onu mütləq çöldən almalıyam. Ona görə də əlavə C vitamini qəbul etmək lazımdır. Onlar çox önəmlidir və düzgün sağlam bəslənmə. Yəni özəlliklə bol xəmir xörəkləridir və digər sarımsaq, soğan və digər o antibakterial qidalar var bəzi şeylər. Onlar da yaxşıdır. İçində kükürt var onların. Aha. O da mikroblarla bədən savaşır, qoruyur yəni əslində. Xəstələnəndən sonra yox, əslində o zamana qədər öncəsində istifadə edən sarımsaqlı qatıq qəbul edirlər çox. Zəncəfil məsələn bizə. Zəncəfilli çaylar, bitki çayları, yaşıl çaylar bunlar yaxşı təsir göstərə bilər. Vitamin D nə vaxt qəbul olunmalıdır Əhlə xanım? Səhər gün, orta axşam. Adətən səhər 12-yə qədər deyirlər. Mən belə işləyirəm. Fərq eləmir. Səhər gün, orta axşam fərq eləmir. D vitamininin bir də mütləq bir şəkildə bəzən çox aşırı qəbul edilməsi böyrək daşına səbəb ola bilər. Ona görə mütləq bir şəkildə ildə bir dəfə ya iki dəfə qandakı miqdarına baxmaq lazımdır. Çünki uşaqlara da böyüklərə də aiddir. Amma uşaqlara deyirlər, yəni qəbul olunmalıdır müəyyən yaşına müəyyən qədər. Bir yaşını. Məsələn, uşaq doğulur, bir yaşına qədər biz rutin veririk D vitaminini. Uşaq heç baxmasaq belə. Bir yaşdan sonra mütləq qandakı miqdarına baxırıq ki, 30-un üstü biz, yəni 36 eksiklik olaraq dəyərləndi, 30 dəyərinin üstündə götürürük. İndi belə çıxır ki, hər 6 aydan bir yoxlamaq, əgər 30-dan aşağıdırsa vermək, normadadırsa verməmək. Vermək gərək yoxdur. Nəzarətdə saxlamalıyıq, dəstək olmalıyıq immunitetimizi. İmmunoloq Röyalə Babayeva da bizlə bərabər oldu. Çox sağ olun, təşəkkür edirik sizə.